6-cı sinif üzrə böyük summativ qiymətləndirmə 1. Suallara baxırıq. Birinci sualımız yazılıb. Tapın. Əkü 30, 48 və böl əbob 25, 28. Bunu tapmaq üçün əvvəlcə əbob və əkubun hər birinin qiymətini tapırıq. Yəni əkub 30, deməli sadə vuruqlara ayıraq. 2-yə bölsək 15, 15-i 3-ə bölsək 5, 5-i 5-ə bölsək 1. 48-də 48-i 2-yə bölərik 24, 24-ü 2-yə bölərik 12. 12-ni 2-yə bölsək 6, 6-ı 2-yə bölsək 3, 3-ü 3-ə bölərik 1. Və burada ən kiçik ortaq bölünəni tapmaq üçün hər ikisini iştirak edən silərik. 3 1-nə 3 və 1-nə 2 iştirak edir və böyük ədədimiz 48-dir. 48-i vurarıq ortaq olmayan 5-ə. Sadə vuruğa vurarıq 5-ə. Alarıq 240. Demək ki, əkub 30 48. Qiyməti 240-dır. İndi isə əbobun qiymətini tapaq. Deməli, əbob 25 və 28. Deməli, hər ikisini sadə vuruqlara ayırırıq. 25-i 5-ə bölərik 5, 5-i də bölsək 5-ə, alınacaq 1. 28-i isə bölərik 2-yə 14. Bunu birbaşa demək olar, sadəcə olaraq izah üçün daha aydın olsun deyə bu şəkildə yazıram. Ancaq bu, burada birbaşa demək mümkündür. 14-ü 2-yə bölsək 7, 7-ni 7-yə bölərik 1. Yəni, buradan da 25-dən və 28-dən gördüyümüz kimi, deməli, biri 5-ə bölünən ədəddir, digər isə 7-yə bölünən ədəddir və onların ortaq, deməli, hər hansı bir sadə vuruğu ola bilməz, ortaq böləni ola bilməz və eyni zamanda buradan da deməli, sadə vuruqlara da ayırdıqdan sonra heç bir ortaq böləni olmadığını görürük. Yəni, əgər heç bir ortaq böləni yoxdursa, demək ki, 1-ə bərabərdir. Bu zaman əkubun qiymətini tapmışıq 240, əbubun qiyməti də 1. 240-ı 1-ə bölsək, alarıq 240. Demək ki, burada əkub 30-48-in qiyməti 240-ı, bölürük əbub 25-28 əbubun qiyməti 1 idi. Yəni 240-ı 1-ə böldük, aldıq 240, cavabımız 240 olacaqdır. İkinci tapşırığa baxırıq. Ola bilsin ki, buna bənzər ədədləri dəyişdirilmiş və yaxud da bu şəkildə hər hansı bir tapşırıq düşərsə, eyni ilə hər birini tapırıq. Əgər bölmədirsə, bölürük, vurmadırsa, vururuq. Yəni, hansı əməl verilibsə, onu yerinə yetiririk. Ancaq ardıcalıq bu şəkildə olmalıdır. İkinciyə baxırıq. Kəsirlə müqayisə edin. A variantında 18-də 7 və 24-də 11. Yəni, burada müxtəlif məxrəclər və sürətlər müxtəlif olan kəsirlərin müqayisəsi mövzusudur ki, burada bunu birbaşa da müqayisə etmək olar. Yəni, çarpı şəkildə vurmaqla 24-ü vurarıq 7-yə və 18-də 11-ə. Vurmaqla və yaxud da ortaq məxrəzi gətirib, məxrəzləri bərabər olan kəsirlərə çevirib, daha sonra da müqayisə etmək olar. Sadəcə birbaşa bu şəkildə müqayisə etmək kifayət edəcəkdir. 24-ü 7-yə vursaq, alınacaq 168. 168 birinci kəsirimizə aiddir. İkinci kəsirimizə isə 11-ə vuraraq 11-ə alınacaq 121. Burada isə gördüyümüz kimi 168, 121-dən böyükdür. Demək ki, birinci kəsir, ikinci kəsirdən böyük olacaqdır. 18-də 7 böyükdür, 24-də 11-dən. B variantı verilibdir burada. B variantında, yəni 2 dənə deməli, müqayisə verilibdir ikinci sualımızda. Bu deməkdir ki, böyük summativ qiymətləndirməyə eyni zamanda kəsirlər müqayisəsinə aiddir suallar düşə bilər. O zaman bu şəkildə yerinə yetirilir. 67-də 66 və 7-də 6. Buradan da gördüyünüz kimi, əgər ardıcıl ədədlərdir eyni şəkildə, sadəcə olaraq deməli, burada diqqət etirsək, məxrəc və sürət daha böyük rəqəmlərdir. Bunu müqayisə etmədən, heç bir hesablama aparmadan birbaşa deyə bilərik ki, 67-də 66 daha böyükdür. Deməli,
Buna uyğun, necə müqayisə olunduğuna uyğun həmin mövzumuzda izahını qeyd etmişəm. Yəni, elə təsəvvür edirik ki, 7-də 6 hər hansı bir əşya, hər hansı bir deməli, nəyi bölürüksə və yaxud da figurumu bölürüksə 7 yerə bölüb 6-sını götürərik. Ancaq biz 67 yerə bölüb 66-sını götürsək, daha kiçik hissələrə bölünəcəkdir. Ancaq daha çox hissəni, yəni bir hissə fərqi ilə olacaqdır. Yəni bunu da təsəvvür etsək, həqiqətən də görək 67-də 66 kəsir böyük olacaqdır. Üçüncü tapşırığa baxırıq. Üçüncü tapşırıqda əmrləri yerinə yetirilən yazıbdır. 3 tam, 2 də 1, üstə gəl 6 tam, 11 də 3 çıx, 1 tam, 22 də 3. Bu kəsirlərdə bunu mərhələli şəkildə hesablaya bilərik və yaxud da birbaşa ortaq məxrəcə yetirib daha sonra da hesablaya bilərik. Heç bir fərqi yoxdur. Deməli, 2, 11 və 22. Bunların hər biri 22-yə qalıqsız bölünür gördüyümüz kimi. Demək ki, bizim ortaq məxrəcimiz 22 olacaqdır. Əvvəlcə baxaq. 3 üstə gəl 6. Yəni tam hissələrə baxırıq. 3 üstə gəl 6 olacaqdır 9. 9 çıx 1 alınacaq 8. Bu şəkildə yazırıq və daha sonra deməli 22-ni hər bir kəsrin məxrəcinə bölüb, sürətinə vurub və sürətdə arasında toplama varsa toplayırıq, çıxma varsa çıxırıq. Deməli 22-ni bölərik 2-yə alınır 11. 22-ni bölərik 11-ə alınacaq 2. 22-ni 22-yə bölərik alınacaq 1. Və demək ki burada yazmışıq. 11-i 1-ə vurarıq alınacaq 11. Üstə gəl yazırıq burada. 2-ni 3-ə vurarıq 6 yazırıq sürətli yenə də üstə gəl 6 və daha sonra çıxma əməlidir. Yazırıq çıxma işarəsini qeyd edirik və sürəti 3-ü vurarıq 1-ə alınacaq 3. Yəni bu şəkildə yazırıq və tamamlayırıq. 8 tam məxrəcdə 22 olduğu kimi qalır və sürətdə hesablamanı yerinə yetiririk. 11 üstə gəl 6, 17, 17-dən də 3-ün çıxanda alınacaq 14. Və daha sonra daha diqqət etsək, bu şəkildə yazılışda ola bilsin, səhv götürülə bilər. Çünki burada qeyd olunub ki, hər ikisi mövcud ədəddir və biz bunu sadələşdirib yazarıq. 8 üstə gəl 22-də 14 kimi yazaq və 22 və 10-dən hər ikisi 2-yə bölünür. 8 üstə gəl 22-ni 2-yə bölsək 11, 14-ü 2-yə bölsək 7. Hər ikisi 2-yə ixtisar edərək daha sonra qarşılıq da şəkildə yazırıq. 8 tam 11-də 7. Deməli, qaydamıza var ki, bu qarışıq ədədi birbaşa ixtisar etmək olmaz. Yəni, hal-hazırda yəni, ola bilsin ki, bəziləri birbaşa da edir. Ancaq biz əvvəlcə tam və kəsir şəklində yazırıq. Daha sonra ixtisarımızı edirik. Aldığımız adi kəsirlə tam hissəni toplayıb bu şəkildə adi kəsir qarışıq ədədi şəklində yazırıq. Və daha sonra 4-cü tapşırıqa keçirik. 4-cü tapşırıqda yazılıb hesablamanı yerinə yetirin. Bu 3 çıx 2 tam 16-da 1 vur 3 tam 11-də 3 çıx 16 vur 2 tam 4-də 1 vur 6-da 1. Bu müəllim metodik vəsaitinin deməli verilən deməli böyük simmativ qiymətləndirmə nümunələridir ki, ola bilsin ki, sizin deməli simmativinizə bu suallar düşsün, ola bilsin ki, düşməsin. Yəni bu %100 düşəcəkdir deyə qayda yoxdur. Sadəcə olaraq bu tip sualları öyrənmənizə fayda var ki, buna bənzər suallar böyük ehtimal düşəcək və onları asanlıqla yerinə yetirib doğru cavab alasınız. Əvvəlcə birinci, burada mötəzənin daxili yerinə yetirilir bu misalda. Daha sonra isə vurma bölmə əməlləri yerinə yetirir, daha sonra çıxma əməli yerinə yetirilir. Demək ki, 3-dən çıxarır 2 tam 16-da 1. 3-dən 2 tam 16-da 1-i çıxmaq üçün, yəni burada 3-ü çıx 2 tam 16-da 1. Burada 3-ü parçalayaq. 2 üstə gəl 1 çıx 2 çıx 16-da 1. Yəni hər birini bu şəkildə, yəni tam və kəsir isə ayrı-ayrı çıxaq. 2-dən 2 çıxarıq, qalacaq 0. Bunu yazmırıq daha sonra. 1-i isə, yəni 16-da 1-i çıxa bilmərik 1-i birbaşa. Ona görə də 1-i məxrəci sürətinə bərabər olan, yəni hansı ki çıxılanın məxrəcinə bərabər olan, məxrəci sürətinə bərabər olan kəsir kimi yazırıq. Bu 1-i bu şəkildə 16-da 16 kimi ifadə edirik. Çıxaq 16-da 1.
Məxrəc olduğu kimi qalır 16. 16'dan birini çıxanda 15. Demek ki burada 16'da 15 aldık. 16'da 15. Yazdıq mötəzənin daxilindən aldığımız cavabı. Vuraq 3 tam 11'də 3. 3 tam 11'də 3'ü də deməli vurmaq üçün əvvəlcə düzgün olmayan kəsir çeviririk. Məxrəc olduğu kimi qalır 11 və düzgün olmayan kəsir çevirdikdə 11'i vuraraq 33, 33'ün üstünə 3 alınacaq 36. Sonra çıxma işarəsini qeyd edirik. 16 vur. 2 tam 4'də 1'i isə düzgün olmayan kəsiri çevirsək. 4'də 2'ni vurarıq 4'də 8. 8 isə gəl 1, 9. 4'də 9 alınacaq. Və vur. 6'da 1. İndi isə hesablayaq. Burada 16 2'ye bölünür 8. 36'da 2'ye bölünür 18. Və hər ikisi daha doğrusu 4'e də bölünə bilərdi. 4, daha sonra 8'i də 2'ye bölsək alınacaq 4. 18'i də 2'ye bölsək alınacaq 9. Və başqa bölünən ədəd olmadığı üçün biz burada hesablayaq. 15'i vurarıq 9'a sürətdə. Məxrəcə isə 4'ü 11'e vurarıq və baxaq. 15'i 9'a vuranda alınır 135. 4'ü 11'e vursaq alınacaq 44. 135'in içində 44 3 dəfə yerləşər. Alınacaq 3 tam 44'də 3. 3 tam 44'də 3 alınacaq. Və növbəti kəsrimizə baxırıq. 16 4'ə qalaqsız bölünür. Yazırıq 4. 6 2'ye bölsək 3 alınacaq, 4'ü 2'ye bölsək 2 alınacaq və 3'ü və 9'u ixtisar eləyərik. Hər ikisi 3'ye bölünür, 9'u 3'ye bölündə 3, 3'ü 3'ye bölsək 1. Və məxrəcə heç nə qalmır. Birinci vurmadan almışdıq 3 tam 44'də 3 çıxaq. İkincidən hasildən alınacaq ədəd məxrəcə heç nə qalmır. Sürətdə isə 2, 3 və 1. 2'ni 3'e vurarıq 6, 6'ını da 1'e vurarıq. Yine de 6 alınacaq. Bu şəkildə alınır və cavabımız 3 tam, deməli, 3 tam 44'de 3'dən çıxarıq 6. Bu zaman çıxa bilmədiyimiz üçün mənfi alınacaq cavabımız. Bu zaman, deməli, 6'dan çıxarıq 3 tam 44'de 3. 6'dan 3'ün çıxsaq, alınacaq 3. Deməli, bir vahid, deməli, bunu da qeyd edək. 6'dan, yəni mənfi işarəsini qeyd edək. 6'dan çıxarıq, 3 tam 44'də 3. Və daha sonra mənfi işarəsini qeyd edərək. 6'dan, əvvəlcə, 3'ü çıxarıq, qalacaq 3. 3'dən də... 3'dən də çıxarıq. 44'də 3'ü. Və bu 3'ü parçalayaq. Yəni 2 və 1'in cəmiş kimi yazsaq. Və daha sonra 44'də 3 çıxarıq. Daha sonra yazaq. Mənfi 2 tam. Birbaşa yazaq. Mənfi 2 tam. 44'də 44 alarıq ki. Hansı ki 44'də 1'i 44'də 44 kimi yazsaq. Yəni 44'də 44 artıq da qeyd etmişəm. Deməli, onsuz da cəmi 3 olacağı üçün 1 ilə ifadə etdim. Daha sonra birbaşa yenidən təkrar yazmaq üçün 44'də 44 kimi yazdım. Daha sonra isə məxrəc olduğu kimi qalır 44 və surətlər çıxılır. 44'dən 3-ün çıxanda alarıq 41. Yəni, cavabımız olacaqdır mənfi 2 tam 44'də 41 kimi. Yəni, bu şəkildə tamamlayırıq misalımızı. Və yəni burada sizi bu şəkildə yazılışı çaşdırmasın. Çünki biz artıq 6-cı sinifdə mənfi ədədlərin çıxılmasının toplanması və üzərində, yəni mənfi ədədlər üzərində əməllərin yerinə yetirməsində keçmişik. Ona görə bu şəkildə verilsə, siz mənfi işarəsini qeyd edirsiniz, yəni 6 böyük olduğu üçün. Daha sonra əksinə 6-dan 3-dən 44-də 3-ü çıxıb, cavabınızı mənfi işarəsi ilə birlikdə yazırsınız. Daha sonra 5-ci sualımıza baxırıq. 5-cidə tənasübü həll edin A variantında. 8 böl x bərabərdir 16 böl 7.
Bizə qaydamız var ki, kənar hədlərin hasili orta hədlərin hasilinə bərabərdir. Yəni 16 vur x bərabərdir 7 vur 8. Bu zaman 16 vur x, yəni 16x bərabər olacaqdır 56. X-i tapmaq üçün 56-nı bölərik 16-ya və yaxud da hər iki tərəfi 16-ya bölərik. Belə də qeyd edə bilərik. 56-nı da bölərik 16-ya. Və yaxud da məhsul vurğun tapılması qaydası ilə də yaza bilərik. Fərq etməz. Bu zaman alırıq 4. Demək ki, x-in qiyməti 4-ə bərabərdir. B variantında da, yəni 1 böl x, çıx 1 kimi yazılıb. Bərabərdir x, x-də 2. Yəni də burada qarşılıqlı çarpa şəkildə hasilini tapaq. X vur 1. Yəni 1-ə vurmaq ehtiyac yoxdur. Yəni x bərabərdir və yaxud da bu şəkildə yazaq. 2 vur x çıx 1 kimi yazaq və x bərabərdir. Mötəzəm vurub açaq. 2-ni x-a vursaq 2x, 2-ni mənfi 1-ə vursaq mənfi 2. Daha sonra isə belə qeyd edə bilərik ki, hər iki tərəfdən hər iki tərəfə 2 əlavə edərik və yaxud da belə qeyd edək ki, 2-ni sol tərəfə, x-i isə sağ tərəfə keçirək. 2 mənfi olduğu üçün sol tərəfə keçəndə olur müsbət. 2x yazırıq, x isə müsbət olduğu üçün sağ tərəfə keçir, olur mənfi x. Bu zaman 2 bərabərdir. 2x-dən x-dən çıxanda qalır x. Yəni burada x 2-yə bərabər olduğunu görmüş oluruq. Bu şəkildə də x bərabərdir 2 kimi yazmaq olar. Daha sonra altıncı sualımıza baxırıq. Altıncı sualımızda 128 ədədini 11 böl 5 nisbətində 2 ədədin cəmi şəklini göstərin. Yəni bunun baxaq əvvəlcə 6-cı sualımıza 128 ədədini 11 böl 5 nisbətində göstərin. Yəni burada 11k üstəgəl 5k mütənasib əmsalı kimi qeyd edirik. Cəm şəklini göstərin dedikdə verilən nisbətlərə topluyoruq, bərabərlik eləyirik 128-ə. Və 11 üstəgəl 5 olacaqdır 16. Bunu k ilə də yazmaq olar, birbaşa da yazmaq olar. Verilən nisbətlərdən, bu nisbətlərin cəmini verilmiş ədədə bölərik. Yəni 16k bərabərdir 128. Yəni bu mütənasiblik əmsalını tapmaq lazım bunun üçün. Mütənasiblik əmsalını da tapmaq üçün 128-i bölərik 16-ya. K bərabərdir 8 dəfə yerləşir. 128-in içində 16 və artıq bizə məlumdur ki, K-nın qiyməti 8-dir və bu zaman 11 böl nisbətində olan ədədin, 2 ədədin cəmi. Yəni bu ədədlərdən birini tapmaq üçün 11-i vurarıq 8-ə, alınacaq 88. Digər ədədi isə tapmaq üçün kiçik ədədi 5-i vurarıq 8-ə, alınacaq 40. Demək ki, bu 2 ədədin cəmi şəklində göstərin dedikdə bu şəkildə yazılır. 88 üstəgəl 40 bərabər 128. Bu şəkildə və yaxud da 11 vur 8 üstəgəl 5 vur 8 bərabər 128. Yəni bu şəkildə deməli qeyd edirik. 7-ci tapşırığa baxırıq. 7-ci də əməlləri yerinə yetirin. 0,3 üstəgəl 8-də 3. Bunu ya 8-i 3-ə onluq kəsirə çevirib yazmalıyıq. Ya da ki, onluq kəsiri adi kəsirə çevirib yazmalıyıq. Yəni, hər iki halda da doğru cavab almış olacaq. Və deməli, bunun üçün 0,3-ü saxlayaq və 8-3-ü onluq kəsirə çevirək. 3-ü 8-ə bölmək olmur, 0 tam yazarıq. Yanına bir 0 əlavə etsək, deməli, daha geniş izah üçün bu şəkildə yazaq ki, sizə də aydın olsun. 0 tam, yanına 0 artırsaq 3 dəfə yerləşir, 24. 30-dan 24-dən çıxsaq qalar 6, yanına 1 0 artırsaq 6-nı bölə bilmədiyimiz üçün 7 dəfə yerləşəcək, 56, deməli, qalacaq 4. 0 əlavə etsək 40, 48-ə bölsək 5. Yəni 0 tam, 1375 alınacaq. Və biz qeyd etmişik ki,
Mən onluq kəsərlərin toplamasında, əgər onluq kəsərlərin toplaması zamanı vergüldən sonra rəqəmlərin sayı eyni sayda olmazsa, bu zaman vergüldən sonraki rəqəmlərin sayını bərabərləşdirir 0 əlavə etməklə. Vergüldən sonra birində 1, digərində 3 dənə var idi. Ona görə də 2 dənəsini əlavə edirik ki, 0-ı vergüldən sonraki rəqəmlərin sayı bərabərləşsin. Daha sonra isə adi qaydada toplayıb cavabımızı yazırıq. 0-ı yazırıq olduğu kimi. Onda birlər deməli, əgər siz bu dərsi çox yaxşı bilirsinizsə, bu zaman birbaşa şifahi də hesab edə yaza bilərsiniz. Yəni, çətin bir yoxdur. Onda birlər toplanır. 675. Sıfırda məndə 675 alınacaqdır. Deməli, 8-ci sualımız budur. Mahir 1,7-də 1 kəsrini üstdən 6-da 1 kəsrinə vurdu. Alınan ədədin yarısını tapdı. Mahir hansı nəticəni aldı? Yəni, 1,7-də 1 kəsrini 3,6-da 1 kəsrinə vurdu. Alınan nəticənin yarısını tapdı. Yəni, alınan neçə alınarsa, yarısını tapmaq onu 2-yə bölmək deməkdir. Böləri 2, bərabərdir. Deməli, biz bilirik ki, qarışıq ədədləri üzərində əməlləri yerinə yetirmək üçün biz əvvəlcə onları düzgün olmayan kəsrə çeviririk. Yəni, 1,7-də 1-i düzgün olmayan kəsrə çevirsək, 7-də 8 alınacaq. Vur, 3,6-da 1-i də düzgün olmayan kəsrə çevirsək, 6-da 10 alınacaq və daha sonra bunları deməli, hesablayıb, alınan cavabı bölərik 2. Deməli, burada 6 və 10 hər ikisi 2-yə ixtisar olunur. A, deməli, 3,6-da 1 idi. Bu zaman 3,6-da 1, 6-da 19 olacaqdır. 6-da 19. 6 və 8 hər ikisi 2-yə ixtisar gedir. 6-nı 2-yə bölsək 3, 8-i 2-yə bölsək 4 alınır. Və baxırıq, 7-i neçə vuranda 21 və 4-ü 19-a vursaq alınacaq 76. Və daha sonra 2-yə bölmək. Yəni, adi kəsirləri bölməsində birinci hissi olduğu kimi qalır, ikinci hissənin tərsinə vurulur. Yəni, 2-nin tərsi 2-də 1-dir. Zamanda 2-də 1-ə vuraraq. Diqqət etsək, 76 və 2, hər ikisi 2-yə bölünür. 2-ni 2-yə bölsək 1, 76-nı 2-yə bölsək 38 alınacaqdır. 38-i aldığımız cavab 21-də 38-dir və 38-in içində 21 dəfə yerləşir. 21 olduğu kimi qalır, surətdə qalıq isə 17 olacaqdır. 1,21-də 17 kəsrini almış olduq. 9-cu tapşırıqa baxırıq. Yəni, alınan nəticə bu idi. 9-cu kəsirdə isə, daha doğrusu 9-cu sualımız, verilmiş ədədlərdən qarşılıqlı tərs olanı seçin. A variantında. 18-də 1, qarşılıqlı tərs ədədlər bilirsiniz ki, surət və məxrəzin yerini dəyişməklə alınan ədədlərdir. Və deməli, 1,8. 1,8-i adi kəsrə çevirsək, alınacaq 10-da 18. 10-da 18 ilə 1-də 18 deməli, qarşılıqlı tərs ədədlər deyil. Ona görə də mənfi işarəsini, çıxma işarəsini qeyd edirik. Yəni, A deyil. B variantına baxırıq. Burada 4,5 və 9-da 2. 4,5-i deməli, əvvəlcə, adi kəsə çeviririk. 4,5 bərabərdir 10-da 45. Və hər ikisini 5-ə bölərik. Onu 5-ə bölsək və 45-də 5-ə bölək. Alacaq, məxrəzdə 2, sürətdə 9. Yəni, 2-də 9 və 9-də 2. Yəni, bir-birinin əksi olduğu üçün, tərsi olduğu üçün, yəni, sürət məxrəzin yeri dəyişdiyi üçün deyə bilərik ki, bunlar qarşılıqlı tərs ədədlərdir. Bir variantı bizdən tələb olunan şərtə uyğundur. C variantına baxırıq. 9-cu sualımızın C variantı. 1,6 və 8-də 5. 1,6-nı əvvəlcə düzgün olmayan kəsrə çevirək, daha doğrusu adi kəsrə çevirək. 10-da 16 yazılıb və hər ikisi 2-yə bölünür. 10-u 2-yə bölsək 5, 16-nı 2-yə bölsək 8. Və 1,6 və 8-də 5 kəsrləri verilibdir.
1,6 adi kəsr çevirsə 5-də 8 alınır. Ancaq və 8-də 5. Diqqət edirsək, sürət məxrəcləri yeri dəyişdiyi üçün bunlar qarşılıqlı tərs ədədlər. Demək ki, C variantı da bu şərti ödəyir. C variantına baxırıq. C variantında 2,3/2 və bunu əvvəlcə düzgün olmayan kəsrə çevirək. 3-də 2-ni 3-ə vuraraq 6, 6 üstə gəl 2, 8. Növbəti kəsrimiz də 3,8/3. Düzgün olmayan kəsrə çevirək. 8-də 8-i vuraraq 3-ə alınacaq 24. 24-ün üstünə 3, 27. Diqqət etsək, bir-birindən tamamilə fərqlənən kəsrlər də uyğun deyil. Demək ki, bunlar qarşılıqlı tərs ədədlər deyillər. 10-cu sualımıza baxırıq. 10-cu sualımızda hesablayın yazılıb. Yəni, burada da kəsrlər üzərində əməllərdir. 1,4/3 vur, 12 vur, 7-də 4 vur, 2-də 1 vur, 30. Deməli, burada qarşı ədəd olduğu üçün bu bizi çaşdırmalıdır. Ona görə də biz bunu düzgün olmayan kəsrə çevirməliyik. 1,4/3 düzgün olmayan kəsrə çevirsək, 4-də 7 alınır. Və daha sonra 12-ni deməli, sizi çaşdırmasın deyə, yəni sürətdə götürürük. Yəni, kəsr kimi yazsaq, 1-də 12 kimi vur, 7-də 4 vur, 2-də 1, 30-u da yenə də kəsr kimi yazsaq, 1-də 30 yazaq ki, yəni sizdə hesablama zamanı mən qeyd edəndə sizi çaşdırmasın bu. Diqqət etsək, sürət və məxrəcdə eyni olan ədədlərə baxırıq. 7-lər var, sürət məxrəcdə deməli, ixtisar olunur. Hər ikisində 4-lər var, ixtisar olunur. Və 2 bölünən ədədlərə baxırıq. Məxrəcdə 2 qalmışdır və 1-lərə nəzər yetirmir, çünki biz bilirik ki, istənilərdən 1-ə vursa, 1-ə bölsə. Yəni, bu, deməli, burada heç bir, yəni eyni bir ədəd alınacaqdır. Deməli, burada 2 və 12, hər ikisi 2-yə bölünür. 2-ni 2-yə bölsək 1, 12-ni 2-yə bölsək alınacaq 6. Sürətdə isə qalan 6, 1, 30. 6-nı 1-ə vursaq 6, 30-a vursaq alınacaq 180. Məxrəcdə isə 1-lər qalıbdır, ehtiyac yoxdur. Onu yazmaq demək ki, cavabımız 180 oldu. Beləliklə, 10-cu tapşırığı tamamladıq. Növbəti sualımız 11-ci sual. Samir 18 şokolad üçün 10,8 manat pul ödədi. O, 8 eyni şokolad üçün nə qədər pul ödəyər? Demək ki, 18 şokolad üçün, bunu tənasüblə qeyd edək, 18 şokolad üçün 10,8 manat pul ödədi. 8 eyni şokolad, yəni eyni ilə bu qiyməti olan şokoladı nə qədər pul ödəyir? 8-inə x və bunu tənasüb kimi qeyd etsək, qarşılıqlı vurma ilə. X-i tapmaq üçün x vur 18, yəni qarşılıqlı vuraq çarpaz şəkildə. 8-i vuraraq 18-ə bərabərdir. 10,8 vur digər 8-ə. Və daha sonra x-i tapmaq üçün 10,8 vur 8 bölək 18. Yəni bu şəkildə qeyd edək. Deməli, hesablayan zamanı deməli, hər ikisini 2-yə bölək. 8-i 2-yə bölsək 4, 18-i 2-yə bölsək 9. Və 10,8 9-a qalıqsız bölünür. 1,2. 10,8-i 9-a bölsək alınacaq 1,2. 1,2-ni vuraraq 4-ə alınacaq 4,8. Demək ki, deməli, Samir 8 eyni şokoladı üçün 4,8 manat pul ödəyər. 12-ci məsələyə baxırıq. Məsələnin şərti budur. Burada tərs mühasib kəmiyyətlərə uyğun olaraq, bu mövzuya uyğun olaraq həll edəcəyik. Lakin bunun üçün diqqətli qulaq asmaq lazımdır. Fermer 32 baş qaramal üçün 1 illik yem tədarükü gördü. Lakin hesabıma apardıqda o tədarük gördüyü yemin 9 aya kifayət edəcəyini aşkar edir. Fermer neçə qaramal satmalıdır ki, yem 1 ilə kifayət etsin. Yəni, biz bunun üçün əvvəlcə tərs mütənasiblik. Mütənasiblik qurmalıyıq, tənasib qurmalıyıq daha doğrusu. Lakin burada diqqət etdirməliyik ki, bu verilən
32 baş qaramal üçün alınan tədarük 9 aya kifayət edəcəkdir. Amma bizə lazımdır ki, bu tədarük 1 ilə kifayət etsin. Yəni biz tapmalıyıq ki, 1 ilə neçə qaramal deməli bəs edər həmin tədarük. Yəni qaramalın sayını bilmirik, ancaq bizə 1 illik eyni yemin istifadəsi lazımdır ki, həmin qədər götürülən tədarük 1 ilə neçə qaramala bəs edər. Əvvəlcə bunu tapırıq. Burada da tərs mütənasibliyi qurmaq lazımdır. Çünki 32 qaramal və x, yəni deməli nisbət şəklində yazsaq, 32 böl x bərabərdir 12 böl 9. Bu şəkildə qeyd edirik. Və baxaq. Əgər sizin üçün hardasa çaşqınlıq yaradırsa, sizin kitabınızda tərs mütənasib kəmiyyətlər mövzusunda tənasibdə tərs mütənasiblik deməli tərs mütənasib kəmiyyətlərdə bu məsələlərin necə qurulduğu qeyd olunur. Hansı ki, tərs mütənasib kəmiyyətlərdə oxlarla işarə olunubdur ki, nisbətlər əks istiqamətdə qurularaq bərabərlik şəklində yazılır. Bu şəkildə hansı ki, kitabınıza qeyd olunub. Ona uyğun eyni formada yaza bilərsiniz. Və indi isə baxaq, tənasibi həll edək. Kənar hədlərin hansılığı orta hədlərin hansılığına bərabərdir? Bu şəkildə x vur 12 bərabərdir 9 vur 32-yə. Buradan x-i tapsaq, 9-u 32-yə vurarıq. Vur 32 bölək 12. Bu şəkildə yaza bilərik və yaxud da 9-u 32-yə vurub alınan cavabı 12 edə bilərik. X bərabərdir. Buradan alırıq 24. Belə qeyd edək ki, 9 ilə 12 hər ikisi 3-ə ixtisar olunur. Qalır 4 və 3. Daha sonra 32 və 4 hər ikisi 4-ə ixtisar olunur. Qalır 8. Yəni 4-ə bölərik 1, 32-ni 4-ə bölərik 8. Və 3-ü də 8-ə vuranda alırıq 24. Demək ki, alınan tədarük 24 baş qaramal üçün kifayət edər. Və bizə sual verilir ki, 32 baş qaramalda neçəsi satılmalıdır ki, bu bir illik tədarük bəs etsin. Bunun üçün 32-dən çıxarıq 24, alınacaq 8. Demək ki, 8 baş qaramal satılmalıdır ki, bu tədarük bir ilə bəs etsin, kifayət etsin. 13-cü tapşırığa baxırıq. 13-cüdə soyuducunun qiyməti 1000 manat idi. Əvvəlcə onu 10%, sonra isə əvvəlki qiymətinin 15%-ə qədər ucuzlaşdırdılar. Soyuducu neçəyə oldu? Deməli, 1000 manat idi. Əvvəlcə ona 10%-ə baxırıq. 1000-in 10%-ini baxaq neçə olacaq? Ədədin faizini tapmaq üçün onu faiz göstərən ədədə vurub 100-ə bölək və yaxud da 10%-ni tapmaq üçün onu 10-da 1-ə vurmaq kifayətdir. Belə də deyə bilərik. 10%-i vurmaq üçün ona vurub 100-ə bölərik. Belə də yazmaq olar. Hər iki halda da doğrudur. Və yaxud da onu 10-da 1 hissəsini tapmaq kifayətdir. Və burada ixtisarları edirik. Alınacaq 100. Demək ki, soyuducunun əvvəlcə qiymətini 100 manat ucuzlaşdırdılar. Yəni 10%. Qaldı 900. 900 manat. Demək ki, birinci dəfə 10% ucuzlaşdırdıqdan sonra onun qiyməti olur 900 manat. Sonra isə əvvəlki qiymətinin 15%-ə qədər ucuzlaşdırdılar. Bunun üçün yenə də 1000-in, yəni əvvəlki qiymət 1000 manat idi. Onun 15%-ini taparıq. Vurarıq 15-i, bölərik 100-ə. Və burada yenə də sıfırların sayı qədər silinir. 15-i vurarıq 100-ə, ona alınacaq 150. Demək ki, ikinci dəfə isə 150 manat endirim olubdur. Ucuzlaşdırılıb. Soyuducu neçə oldu? İlk dəfə, deməli, 10% ucuzlaşdıqdan sonra alınan qiyməti 900 manat idi. Daha sonra isə əvvəlki qiymətinin 15%-i aldıq ki, 150 manatdır.
Demek ki 900 manattan da çıxarıq. İkinci dəfə ucuzlaşıqdan sonra ki, həmin qiymət 150 manat ki ucuzlaşdı. Alınacaq 750 manat. Demek ki, iki dəfə ucuzlaşdıqdan sonra soyuducunun qiyməti 750 manat oldu. 14-cü tapşırığa baxırıq. 14-cüdə ayaqqabının qiyməti 55 manatdan 77 manata qaldırıldı. Qiymət neçə faiz artdı? 55 manat idi. Əvvəlki qiyməti demək ki 100%. Yəni əvvəlki qiyməti 100%-dir və əgər 77 manata qaldırıldı. Bunu belə də qeyd edə bilərik. Qiymət neçə faiz artdı? Belə qeyd edə bilərik ki 77 manat 55 manatdan 77 manata qalxıbsa neçə manat artar? Əvvəlcə onu da yaza bilərik. Və yaxud da birbaşa 77 manatın neçə faiz olduğunu da tapa bilərik. Yəni, iki yolla yerinə yetirmək mümkündür. 55 manat 100 faiz isə 77 manat neçə faiz olar? Bunu tapmaq üçün x taparıq. 77-ni vurarıq 100-ə, yəni çarpı şəklində bölərik 55-ə. Alınacaq, hər ikisi 11-ə bölünür. Və alınacaq 140. 140 faiz olacaqdır. Demək ki, 55 manat 100 faiz isə qiymət artımından sonra olub 140 faiz. Yəni, burada da neçə faiz artdığını bilmək üçün 140-dan da 100-ün çıxarıq. 140 faiz olduğunu bilirik 77-də 140 faizdir. 140-dan da çıxarıq 100-ün alınacaq 40 faiz artıb. 40 faiz artıbsa və yaxud da biz bunu digər yolla da qeyd edə bilərik ki, 77-dən çıxarıq 55-in ki, görək neçə manat artıb? 22 manat artdığını görərik. Daha sonra 55 manat 100% isə, yəni bu ikinci üsulun həlli yoludur bu məsələnin. Yəni biz artıq hesablı cavabımızı tapmışıq ki, 40% artır. Birinci üsulun qeyd etdim, indi isə ikinci üsulun. 55 manat 100% isə biz artıq hesabladıq ki, 22 manat artım olubdur. Bu artım olan həmin 55 manatın hansı hissəsini təşkil edir? Onu tapaq. 22 manat da x-i də götürək. Və buradan yenə də x-i tapsaq, çarpı şəklində vurarıq. 100-ü vurarıq 22-yə, bölərik 55-ə. Burada da alınacaq. 40. Yəni, hər ikisi 11-ə bölünür. 2 və 5. 200-də bölərik 5-ə alınacaq 40. Demək ki, 40% artır. 15-ci tapşırımıza baxırıq. Bu, 40%-li 20 litri spirt məhluluna nə qədər su əlavə etmək lazımdır ki, məhlul 20% olsun. Yəni, 40%-li 20 litri spirt məhlulu. Əvvəlcə, baxaq görək. 20 litri 100% isə, əgər 40%-li spirt məhlulu deyirsə, baxaq görək, bu 20 litrin içərisində neçə faizi spirtdir? Yəni 40% deyirsə bilmirik. Neçə litri 40%. Bunu tapmaq üçün yenə də tələsik kimi həll edirik. X-i tapmaq üçün 40-ı vurarıq 20-yə, bölərik 100-ə. Alınacaq 8. Demək ki, 8 litr spirt var. Yəni 20 litr məhlulun, spirt məhlulun içərisində 8 litri yalnız spirtdən ibarətdir. Və bunun neçə faizi, yəni məhlul 20%-li olsun. Nə qədər su əlavə etmək lazımdır ki, məhlul 20%-li olsun. Yəni, əgər biz təsəvvür edək, 8 litr spirt məhlulu 20%-li olarsa, yəni 100% neçə litr məhlul 100% olar. Yəni, ümumilikdə 8 litr spirtin 20%-li məhlul olmaq üçün, yəni, məhlulun içərisindəki 20% 8 litr spirt təşkil etdiyini nəzərdə tuturuq və neçə litr 100% olar. Buradan x-i tapsaq, 100-ü vurarıq 8-ə, bölərik 20-yə. Alınacaq 40. Buradan da görürük ki, 40 litr. Yəni, 40 litr məhlulun 8 litri
spirt olduqda onun yəni 20% məhlul alınacaqdır. Yəni biz elə təsəvvür edirik ki 8 litr 40 litr məhlulda 8 litr spirt var. Yəni su ilə qarışıq məhlulda 8 litr yalnız spirtdir. Və bu da ümumilikdə 40 litrin 20%-ni təşkil edir. Yəni biz bunu tapdıq artıq. Və buradan da 40 litr spirtdən 40 litr məhluldur ümumilikdə 20%-li məhluldur. Bizdə isə 40%-li məhlulun 20 litri idi. 40 litrdən 20 litrin çıxarıq ki, 20 litr məhlulun çıxarıq ki, görəsən neçə litr su əlavə etməliyik. Burada da görək ki, 20 litr su əlavə etmək lazımdır ki, 20%-li spirt məhlulu alınsın. On altıncı tapşırıqda döşəmənin plandakı uzunluğu 5,2 cm, eni isə bundan 2,1 cm kiçikdir. Planda uzunluğu 5,2 cm, eni isə 2,1 cm kiçik. Demək ki, 5,2 uzunluğundan 2,1 çıxmalıyıq ki, enini tapaq. Anlaşıq 3,1 cm. Plandakı ölçüləri bunlardır. Döşəmənin uzunluğu 5,2 cm, eni isə ondan 2,1 cm kiçik. Ona görə də uzunluğundan 2,1 cm çıxdıq. Tapdıq ki, eni də 3,1 cm-dir. Və döşəmənin plandakı uzunluğunu artıq təyin etmiş olduq. Bu 1/100 miqyasına görə döşəmənin həqiqi ölçüləri nə qədərdir? Miqyas 1/100. 1/100 o deməkdir ki, həqiqi ölçülərini 100 dəfə kiçildilmiş ölçüləridir ki, bu planda 5,2 cm və 3,1 cm alınıbdır. Həqiqi ölçüləri tapmaq üçün bu zaman planda verilən ölçüləri, yəni 5,2-ni və 3,1 uzunluğu və eni ölçülərini hər birini miqyasdakı göstərilən ədədə vurmaq lazımdır. Yəni, həqiqi ölçülərini 100 dəfə kiçildib, bu qiymətlər alınıbdır. Əksinə, həqiqi ölçüləri tapmaq üçün, demək ki, 100-ə vurmaq lazımdır, 100 dəfə böyütmək lazımdır. Hər birini 100-ə vurarıq, alınacaq 520 və 310 cm. Bu şəkildə 520 və 310 cm olacaqdır döşəmənin həqiqi ölçüləri. 17-ci tapşırıqa baxırıq. 17-ci tapşırıqda Yüz 20 kiloqram. 70% ilə 12 kiloqramının 7%-ni müqayisə edin. 120 kiloqramın 70% və 12 kiloqramın 7%-ni müqayisə edin. Əvvəlcə baxaq, bir-bir hesablayaq. 120-nin 70%-ni tapmaq üçün, ədədin faizini tapmaq üçün ədədi verilən faizə vururuq. Faiz 100-ə ədədə vurub, 100-ə bölərik. 120-nin 70%-ni tapmaq üçün 70-ə vurub, 100-ə bölərik. Burada da sıfırlar gedəcəkdir, qalır 84. 12-ni 7-yə vuranda 84 olacaqdır. 84 kiloqramdır 120-nin 70% və 12-nin 7%. 12-nin 7%-ni tapmaq üçün yenə də 12-ni vuraraq 7-yə bölərik 100-ə. Yenə də 84-ü bölərik 100-ə, alınacaq 0-dan 84 kiloqram. Müqayisə etsək 84 kiloqram və 0-dan 84 kiloqram. Təbii ki, 84 kiloqram çox olacaqdır. 120-nin 70% çox olacaqdır. 12-nin 7%-dən. 18-ci tapşırığa baxırıq. Yəni, sualımız 18-ə baxırıq. Tənasibi həll edin. 3,2/1 böl x bərabərdir. 1,4/1 böl 3,4/3. Burada yerinə yetirmək üçün əvvəlcə hər bir qarışıq ədədi düzgün olmayan kəsəcəyirmək lazımdır. 2,3/1 məxrəc 2 olduğu kimi qalır. Düzgün olmayan kəsəcəyirəndə sürətdə 2-ni vurarıq 3-ə 6, üstə gəl 1, 7.
böl x bərabərdir. 1 tam 4'də 1. 4 qalır. 4'ü 1'a vurarıq. 4. Üstə gələrik. 1, 5. Böl. 4'ü 3'ə vurarıq. 12. Üstə gəl. 3, 15. Sürətli yazılır. Məxrəc olduğu kimi qalır. İndi isə həll edək. Orta hədlərin hansı? Kənar hədlərin hansı ilə bərabərdir? X vur 4'də 5 bərabərdir. 4'də 15 vur 2'də 7. Və daha sonra buradan x'i tapmaq üçün x bərabərdir. 4'də 15 vur 2'də 7 bölək 4'də 5. Bizə qeyd etmişik ki, kəsirlərin bölünməsində birinci hissə olduğu kimi qalır x bərabərdir. Eyni şəkildə göstərək ki, asan hesablamada təkrarən hesablamaq qarışıqlıq olmasın. 4'də 15 vur 2'də 7. Kəsirlərin birinci hissəsi qalır, hansı ki, bölənin tərsinə vurulur. Yəni, 4'də 5'i tərsinə vurarıq. 5'də 4 kimi yazaraq hasilə taparıq. Burada gördüyünüz kimi x, daha doğrusu 4 məxrəc və sürətdə var, ixtisar olunur və hər sürət məxrəc 5'ə bölünür. 5'i 5'ə bölsək 1, 15'i 5'ə bölsək 3 və x bərabərdir. Sürətdə 21 qalır. 3'ü vurarıq 7, 21, məxrəcdə 2. O da 2'də 21 alınır. X 2'də 21'i də biz bölsək, belə də yaza bilərik. 10 tam 2'də 1 və yaxud da 10 tam 10'da 5. Yəni x-in qiymətini tapmış oluruq tənasibdə həll edərkən. 19-cu suala baxaq. 19-cu sualda hesablayın yazılıb. 1 tam 7'də 2 üstə gəlin. 3 tam 21'də 4. Vur 94'də 21 çıx 16'da 3. Bərabər. Burada əvvəlcə mötərizənin daxilini yerinə yetirək. Məxrəc 21 olaraq qalır. 21'i 7'ye bölsək 3. Yəni, hər ikisi 21'ə bölündüyü üçün 21 olur. 1 ilə 3'ü toplasaq 4. Və daha doğrusu bunun cavabını qıraqda yazaq. Daha sonra hesablama yerinə yetirək. 4. Və məxrəc 21 yazılır. Sürətləri toplayaq. 3'ü 2'ye vuranda 6. Üstə gəl 4, 10. 21'də 10. Və bunu düzgün olmayan kəsəyə çevirək ki, vurma mənini yerinə yetirə bilək. 21'də, 21'i 4'də vursaq 84, üstə gəl 10, 94. Daha sonra 21'də 94 alınır və növbəti mərhələdə 21'də 94'ü vurmalıyıq 94'də 21'ə. Yəni, qarşılıqlı tərs ədədlərdir. Bu da qarşılıqlı tərs ədədlərin hasili 1'ə bərabərdir. Yəni, bunlar hər biri ixtisar olunur, qalır 1. Demək ki, mötərizənin daxilindən aldığımız ədədlər 94'də 21 qarşılıqlı tərs ədədlərdə hasili də 1'ə bərabərdir. Yazırıq 1. Çıxaq burada 16'da 3. 1'dən 16'da 3'ü çıxmaq üçün həmin çıxılanı məxrəcdən bərabər olan kəsir kimi yazırıq. Sürət məxrəcdən bərabər olan kəsir. 16'da 16 kimi yazırıq. Çıxarıq 16'da 3. Məxrəc olduğu kimi qalır 16. Sürətlər çıxılır 13. Cavabımız olacaqdır 16'da 13. 20-ci suala baxırıq. 20-ci sualda 0,1'də 5 cm ölçüyə malik cismin təsvirini, yəni 0,1'də 5 cm ölçüyə malik cismin təsvirini 1000 böl 1 miqyaslı planda təsvir etmək istəsəniz, onun plandakı ölçüsü nə qədər olar? Yəni, bu 1000'də 5 cm həqiqi ölçüsüdür. Biz bunu 1000 böl 1 mi deyəsiz? 1000 böl 1 o deməkdir ki, onu 1000 dəfə böyüdərək biz onu planda təsvir edirik. Bu zaman 0'dan həqiqi ölçünü 0'dan 1000'də 5'i vurarıq. Deməli, plandakı artırılacaq. 1000 dəfə artırılacaq. Deməli, miqyasa 1000'ə vurarıq. Deməli, alınacaq 5 cm.
Demek ki onun plandaki ölçüsü 5 cm olacaktır. Deməli, miqyasda əsasən diqqət etmək lazımdır. Bayaq deməli, bundan əvvəlki miqyasa aid tapşırıqda 16-cı sualımızda verilən miqyas 1/100 həqiqi ölçülərin, plandakı ölçülərin həqiqi ölçüləri çevrilməsi idi. Yəni, birinci bizdə plandakı ölçünü göstərir, həqiqi ölçünü göstərir. İkinci bölünən həqiqi ölçünü, bölən isə plandakı ölçünü göstərir. Bu şəkildə yadımızda saxlayaq. Yəni, bu şəkildə göstərilən miqyasda biz verilən həqiqi deməli, verilən plandakı ölçülərə görə həqiqi ölçüləri tapmışdıq. Lakin burada həmin deməli, miqyas əksinə olaraq verilmişdir. Çox kiçik bir ölçüdə olan bir cismin böyüdülərək plandakı təsvirini təsvir etmək üçün biz onu 1000 dəfə böyütməliydik. Bu zamanda miqyas bu şəkildə qurulub yazılır.